Salam dostlar, Docker dərslərimizin bu bölümündə biz MS SQL serveri Docker mühitində yükləyib istifadə etməyi öyrənəcək. Bunun üçün ilk növbədə bizim Docker Desktop dediyimiz proqramımız aktiv olmalıdır, iş vəziyyətində olmalıdır. Bizim hansı ki Docker Daimon hazırda işlər vəziyyətdə olduğunu başa düşək, görək. Həmçinin bizim ehtiyacımız var terminala. Tamam mı? Terminal vasitəsilə bizə lazım olan imici komputerə yükləyib Docker-də belə deyim, Docker install edib, sonra həmin imicdən yeni bir konteyner yaratmağa çalışacaq. İlk növbədə gəlin baxaq ki biz hansı imici komputerimizə yükləməliyik. Təbii ki dərsimiz MS SQL serverin Docker mühitində quraşdırılması olduğundan biz MS SQL-ə aid bir imic götürəcəyik, imic istifadə edəcəyik və burada xüsusən qeyd olunması məqam odur ki bizim yüklədiyimiz, istifadə etdiyimiz imiclər Linux imiclərdir. Tamam mı? Yəni MS SQL-in özünü də Linux imic versionunu seçib onu komputerimizə yükləyəcəyik. Çünki biz əsasən Docker-də Linux engine üzərindən çalışırıq. Təbii ki, burada Windows-a da keçə bilərik. Bunlar arasında fərq odur ki, Linux-dakı imiclərin belə deyim, həcmcə daha kiçik həcmə malikdirlər, amma bunu Windows imiclərdən istifadə etsək, Windows əməliyyat sisteminin özünün əlavə olaraq fayllarının həcmcə çox olması bizim imicimizin böyük həcmli olmasına gətirib çıxarır. Okey, biz Linux imicindən, Linux version imicindən istifadə edib MS SQL server üçün hazırlanmış imici komputerimizə yükləməliyik. Gəlin baxaq. Function ilk növbədə həmişə edirdik bunu. Prompt belə edək və CLS deyib terminalımızı hazırlayaq. Sonra Google vasitəsilə gəlin biz MS SQL üçün olan imici axtaraq. Deyirik ki MS SQL 2022 Docker Linux image deyirəm. Linux image deyirəm. Tamam. Gəlin Docker Hub olan link ilə davam edək. Çünki biz bunu Docker Register-dən götürəcəyik. Baxın, Ubuntu əsaslı imaclərdən Microsoft SQL Server imicini götürəcəm. Burada qeyd olunan komandı kopyalayıb terminalımızda yerləşdiririm. Amma ki, biz Docker dərslərindən bilirik ki, təqi yazmamaq bizim üçün gələcəkdə problem ola bilər. Hansı versionu istifadə etdiyimizi əminliklə bilmək üçün təqiləri istifadə etməyimiz çox vacibdir. Tamam, bizə lazımdır sonuncu istifadə olunan imic. Baxın, biraz bazalaşdırım. Qoşa nöqtə, deməli, tag adını da qeyd edirəm. Super. İndi isə gəlirik, bu imici gəlin Docker-ə yükləyək. Docker engine qeydiyyatdan keçirək. Müəyyən vaxtımızı alacaq. Bu artıq internetin sürətindən asılı olan bir şeydir. Hər hansı və yaxud da komputerimizin bu dəqiqə üçün nə qədər əlavə iş gördüyü ilə bağlı bir prosesdir ki, gecikmə onlardan asılı ola bilər. Bizim üçün bura yeni bir imic yaradılmalıdır və gəlin gözləyək. Gördüyünüz kimi Docker imagimiz artıq hazırdır, komputerimizə yüklənib və biz baxsaq bizim burada bir imicimizin olduğunu görürük. Və hazırda istifadə edilmədiyini də şahidiyik. İndi isə bu imicdən istifadə edib yeni bir konteyner yaradacaq. Hansı ki SQL serverə qoşulub orada verilənlər bazası üzərində əməliyyatlar etmək üçün. Necə edərik? Gəlirik yenə terminalımızı açırıq və bu imicdən istifadə etməklə bir konteyner yaratmağa çalışaq. Docker run əmri ilə tanışsınız və Docker run deyib name MS SQL və yaxud MS SQL server bilirdik ki konteynerimizə ad verə bilirik. Sonra isə imicimizin adını qeyd edirdik ki bu konteyner bu imicdən yaradılacaq. Tamam mı? Bu bizim üçün standart idi. Amma SQL server
dediyimiz elə bir sistemdir, elə bir texnologiyadır ki, biz ona qoşulmalıyıq. Qoşulmaq üçün də biz portlardan, IP-lərdən istifadə edirik. Yəni, biz bu konteyner yaradarkən ona mütləq şəkildə hansı portla bağlanacağımızı qeyd etməliyik. Çünki host komputerdən və yaxud kənardan ona qoşulma zamanı mütləq ki, port dəyərinə ehtiyacımız olacaq. Əlavə olaraq, bu sistemin, bu imicin özünün də əlavə dəyişənlərə ehtiyacı var. Hansı ki, environment dəyişənlərin biz -i deyirik, keçmişdik. Burada bir environment dəyişəni göndərəcək. Accept EULA yes deyirəm. End user license agreement. Tamam mı? Yəni, hansı ki, o istifadəçi bir proqram yüklədikdə orada istifadəçi lisenziyanı təsdiq edir. Ha, həmin o əməliyyatı biz CMD üzərindən environment olaraq göndəririk ki, biz o lisenziya ilə razıyıq. Tamam mı? Okey. Növbəti göndərəcəyimiz variable isə bizim MS SQL serverimizin hansı şifrə ilə qoşulacağımız olacaq. Yəni, administratorun şifrəsinin nə olacağını biz burada qeyd edirik. Deyirik ki, MS SQL alt xət SA, tamam mı? Sistem administrator password deyirik və password isə xüsusi bir xüsusi əhəmiyyətli şifrə kimi qeyd etməliyik. Çünki SQL serverin özü bu password policy-lər üzərində müəyyən yoxlamalar edir. Password policy-lərlə bizim həmin yazdığımız passwordun o siyasətə uyğun olub-olmadığını yoxlayacaq. Bunun üçün gəlib deyirik ki, nida D hərfi query 2023 deyə qeyd edək. Düşünürəm ki, kifayət qədər belə deyim, strong passworddur və əlavə olaraq biz bir environment daha göndərəcəyik. Deməli, burada nə olsun? MS SQL server hətta MS SQL PID, product ID olaraq developer deyirik. Bunu seçməyimizin səbəbi nədir dostlar? Bilirik ki, müəyyən bir məbləğ civarında bir lisenziya tələb edən sistemdir bizim MS SQL dediyimiz bir sistem. Və developerlər üçün xüsusi bir mühit yaradıb ki, yəni limitation, limit verdiyi bir mühit var ki, yəni developerlər bu çərçivədə öz işlərini görüb hazırlaya bilərlər. Amma kompleks bir sistem hazırladığıda, böyük datalarla çalışdığıda, böyük computer device resurslarını istifadə etdikdə isə bizim üçün bu developer produktı, developer üçün buraxılmış produkt uyğun olmayacaq. Bunu da mütləq nəzərə alın ki, siz əgər real iş mühitində, yəni developmentdən kənarda, productionda əgər yəni bir mühitiniz var və orada sizə MS SQL server lazımdırsa, mütləq şəkildə o lisenziyanı da tətbiq etməyi unutmamalısınız. Müəyyən məbləq civarında alıb istifadə etmək mümkündür. Tamam. Bunu da qeyd etdikdən sonra düşünürəm ki, son olaraq portumuzu qeyd edəcəyik. Hansı ki, biz bu SQL serveri hansı portdan dinləyəcəyik. Baxın, environment dəyişənlərini -i hərfi ilə qəbul etdiyimiz təqdirdə burada i hərfini itirmişik. Bizə problem verəcək, yaxşı ki, öncədən gördük. Davam edirik. Burada da bir boşluğa ehtiyacımız var. Və əlavə olaraq tri deyirəm və port dəyərini qeyd edəcəm. Deyirəm ki, mənim komputerimdə olan 1433 portuna konteynerdakı 1433 portu bağlansın. Dostlar, burada xüsusən diqqət etməli olduğumuz məqam ikinci tərəfdir. Yəni, konteynerdakı işlək port nədirsə, o porta bağlı bir port təyin edirik. Ola bilər ki, 1433 portu bizim host komputerimizdə belə deyim, istifadə edilib. Amma konteyner sadəcə SQL server üçün çalışdığından bu port oradan mütləq azad vəziyyətdə dayanır. Ona görə, qoşa nöqtədən sonraki port, konteyner daxilindəki portdur. Əvvəlki port isə host komputerində, yəni bizim komputerdəki tamam mı? Okey. Və biz rahatlıqla gəlib deyə bilərik ki, buradakı 14330 portuna bağla 1433 konteynerdəki 1433 portunu. Bunları da qeyd etdik.
Hələ ki 1433 deyə qeyd edirəm. Düşünürəm ki, məndə SQL server yoxdur. Amma hər ehtimala qarşı bir yoxlayacağam. Okay. Məndə belə deyim, artıq SQL server var olduğundan bu o deməkdir ki, məndə mənim kompüterimdəki 1433 portu belə deyim, doludur, istifadə edilib. Ona görə mənim bu portu burada istifadə etməyim mənasızdır və növbəti port 1434 portu misal üçün götürə bilərəm. Artıq bunu həmçinin biz bəzən təhlükəsizlik üçün də edirik. Çünki 1433 portu SQL serverin susma portudur. Tamam mı? Qoşulmaq üçün susma portudur. Bunu da bilmiş olaq. 1434 deyə qeyd edirəm. Yəni mən 1434 portu ilə qoşulmağa çalışıram. İstəsəz siz də bu portu yaza bilərsiniz. Əgər siz ümumiyyətlə öz kompüterinizə SQL server bu günə kimi yükləməmişsinizsə, o zaman elə 1433 kimi qeyd etmək uyğundur sizin üçün. Tamam. 1434 deyə saxladım. Gəlirəm artıq enter deyib SQL serverimizin yüklənməsini istəyirəm. Enter dedim. Okay, yükləməyə çalışacaq. Bu biraz zaman ala bilər. Çünki SQL server bizim konteyner daxilində install olunur və işləyə vəziyyətə gətirilir. Baxın, öz database-lərini yaradır. Hər şey qaydasında görünür sanki. Bunun üçün bir Docker-də konteynerlərimizə baxaq. Baxın, MS SQL server konteynerimiz hazırda aktivdir. Digər yaratdığımız konteynerlərdən başqa burada həmçinin port dəyəri görürük. Deməli, 1433 portu konteyner daxilində host tərəfə yönləndirilir 1434 port vasitəsilə. Okey, bunu bildikdən sonra biz gəlin bir yoxlayaq görək SQL terminalına qoşula bilərikmi? Bunun üçün yeni bir terminal açdım buradan, yenidən uyğunlaşdırdım özümüzə. Gəlib həmin terminala qoşulmaq üçün Docker əmrindən istifadə edəcək və yaxud da elə əgər sizin əslində bu hissədə terminalda yazmağınız daha məqsədə uyğundur. Əgər sizdə terminalla yazmaq alışqanlığı yoxdursa və yaxud müəyyən qədər sıxıntı yaşayırsınızsa qoşulmaqda, onda bu hissələrini də istifadə edə bilərsiniz. Amma mənim fikrimcə yaxşı olar ki, əgər Docker dərsləri üzərində çalışmalar edirsinizsə, terminalla çalışsanız daha uyğundur. Yəni PowerShell terminalıyla çalışsanız, çünki o Docker desktop olmaya da bilər sabah birisi gün. Amma ya PowerShell, ya Linux terminalı, ya da CMD terminalı mütləq ki olacaq. Docker execute deyirəm. İnteraktiv terminal tələb edirəm. Baxaq görə konteynerimizin adı nə idi bizim? MS SQL Server deyə xatırlayıram. Baxın, MS SQL Server terminalımızın adıdır. Bunu bura yazırıq. MS SQL Server deyə qeyd edirəm. Davam edirəm. Deyirəm ki, mən MS SQL Server konteynerinə qoşulacağam. Tamam. Bu konteynerə qoşulanda hansı terminalı çalışdırmaq istədiyimi bəlli etməliyəm. Deyəcəm ki, slash opt slash tools bin qovluğu daxilindəki SQL CMD terminalına qoşulacağımı bildirdim. Sonra deyirəm ki, bura qoşulduqda userımız SA olacaq. Passwordumuz artıq nə yazmışdıqsa. Passwordu nə qeyd etmişdik? Bir xatırlayaq. Baxın. Nida dqueri 2023 qeyd etdikdən sonra enter deyirəm. Baxın, SQL terminalına qoşuldum. Yəni, çalışıb-çalışmadığını öyrənmək üçün select bir SQL əmri yazacağım bura. Get date deyə bilərik. Enter, go və enter desəz sizə cari tarixi, cari zamanı gətirəcək. Əgər bu output dəyərini almışsınızsa, sizdə SQL server artıq konteyner səviyyəsində hazırlanıb və işləyə vəziyyətdədir. Qoşula bilməmişsinizsə, ya konfigurasiyalarda problem var, ya da ki, biraz gözləmək lazımdır ki, tamamlansın sizin konteynerin konfigurasiyaları. Bu artıq mümkün olduqdan sonra bu deməkdir ki, biz
öz management stüdyomuz vasıtasıyla ona koşulabilir. Şimdi burada olabilir diyorsunuz ki bizde bu program yoktur. Onun için ben videonun sonunda reyler bölmesinde belə deyim, qeydlər bölməsində SQL dərslərinə aid qeydlərimiz var və onları sizinlə paylaşacağam. MS SQL serverin yüklənməsini və yaxud MS SQL serverdən MS SQL, yəni SQL dərsində Microsoft'un SQL dərslərində müəyyən qədər belə deyim, öyrənmək istəyirsinizsə, adaptasiya olmaq istəyirsinizsə mütləq həmin videolarına baxmağınızı tövsiyə edərəm. Gəlin konteynerdəki SQL serverə qoşulaq. Yazırıq bura local host. Demişdim axı məndə hansı port çalışır? 1434 port. Tamam mı? Yani burada ola bilər rekorddan görünməsin. Localhost, 1434 qeyd etdim. Sizdə 33 portudur. Sadəcə 33 portunu qeyd edə və ya ümumiyyətlə qeyd etməyib sadəcə localhost yaza bilərsiniz. Əgər 1433 portudursa bu susma portudur. Susmaya görə yazmasaz belə 1433 portu təyin edilir. Yox, başqa port verdinizsə mənim kimi yükləmə zamanı, o zaman o portu da virgüldən sonra qeyd etməlisiniz. Sonra gəlirik, burada SQL Server Authentication qeyd edirəm və SA User'la qoşulacağımı qeyd edirəm və SA User'ın parolunun nə olduğunu, baxın, bu idi bizim parol, bunu mütləq bir yerdə saxlayın, yadda saxlayın ki, yəni sizdə sistemdə parol nədirsə onu biləsiniz. Əgər ola bilər ki, unudasınız, o zaman Docker vasitəsilə bunu öyrənə bilərsiniz. Baxın, terminala daxil olduqda inspect deyib konteyner daxilindəki parolu öyrənə bilərsiniz. Tamam mı? Bu işləri gördük biz. Növbəti əməliyyatımız neydi? Gəlin qoşulmağa çalışaq. Parolu kopyalayıb buraya yapışdırdım, yoxlayıram. Mən SQL serverə bağlana bildim. Tamam mı? Demək ki, MS SQL serveri Docker səviyyəsində yükləyə bildik və artıq bundan sonra SQL dərsləri ilə əlaqəli hər hansı bir çalışmalarınız, tasklarınız olduqca konteynerınız işlədiyi müddətdə siz database-dən istifadə edə bilərsiniz, yeni database yarada bilərsiniz, cədvəllər yarada bilərsiniz və s. və s. Tamam. Dərsimiz bununla bitmir. Çünki mən əgər bu konteyneri silsəm, burada yaratdığım demo adlı database silinəcək. Bu database sizdə dolu da ola bilər. Yəni, biz bunu development edərkən müəyyən qeydlər orada qeyd edirik, əlavə edirik, müəyyən əməliyyatlar apararıq və bu məlumatlar bizim üçün önəmlidirsə itməsini istəmirik. Bunun qarşısını necə alarıq? Xatırlarsınızsa, əvvəlki dərslərimizdə biz Docker Volume adında bizim dərsimiz var idi ki, volumların nə qədər önəmli olduğunu qeyd etmişdik. Hansı ki, saxlamaq istədiyimiz məlumatları volumlar vasitəsilə saxlayırdıq. Yəni, datanı volumlarda saxlayırdıq. Tamam, bunu gəlin, bir praktik olaraq yoxlayaq. Mən desəm ki, bizim bu konteyneri söndürək. Ki, söndürüb yandırsaq, məlumat bu konteyner daxilindədir. Silməyə ehtiyacımız var ki, silindikdən sonra yenidən bu konteyneri mən yaratsam, silis, eyni əmri çalışdırıb yenidən bu konteyneri yaratsam, tamam, qoşulmağa cəhd edək. Qoşulduq. Baxın, database yoxdur. Niyə yoxdur? Çünki konteynerdə saxlanılırdı həmin yaradılmış məlumatlar. Ona görə biz volumlarda öyrəndiyimiz bilikləri bugün burada istifadə etməliyik. Tamam, xatırlayaq. Yeni bir volume ehtiyacımız var. Əvvəlcə, baxaq görə bizim nə volumlarımız var? CLS dedik. Docker volume LS deyək. Baxırıq, hazırda hər hansı bir volumumuz yoxdur. Mən burada bir volume yaratmalıyam. Docker volume adını MS SQL Server deyə qeyd edəcəm. Enter deyirəm. Unutduğunuz bir şey var. Unutduğunuz bir şey var dostlar. Düz yazmadıq. Docker volume create deyirəm. Allow. Yenidən Docker volume ls deyə görək hansı volumlarımız mövcuddur bizim. Allow. Bu volumumuz artıq mövcuddur. Biz nə etməliyik? Gəlib konteynerimizi yaradarkən
Container'ı gəlin mən silim. Container'ımızı yaradarken demeliyik ki, bu MS SQL Server proqramımızın yazdığı ve oxuduğu fayllar bizim volumumuzda qeyd olunsun ki, container silinsə belə o məlumatlar yadda qalsın və həmin məlumatları biz həmişə istifadə edək və lazım olsa növbəti bir sistem yaradıb yenə də istifadə edək. Yəni, bu məntiqlə containerimizi silsək də, azaltsaq da, çoxaltsaq da datalarımız volumumuzda saxlanmalı, volumunda biz qorumalıyıq. Tamam mı? Əla, belə bir volumumuz var. Bu dəfə deyirik ki, biz bu konteyneri fərqli üsulla yaradacağıq. Gəlin, davam edək. Daha öncəki komentlər gəldi burada. CLS deyirəm. Baxın, daha öncə bu qaydada yaratmışdıq biz konteynerimizi. İndi isə deyirik ki, bu konteyneri yaradarkən bu konteynerin bağlı olduğu volumu qeyd edək. Volum adımız neydi? MS SQL Server. Düzdür mü? Götürdük. Gəlir istifadə etməyə. Deyirəm ki, MS SQL Server volumunda məlumatları saxla. Harada saxla o məlumatları? Əgər xatırlayırsınızsa, biz burada execute əmrini çalışdıranda OPT üzərindən davam edirdik. Düzdür mü? Yenə də həmin o qovluqda biz məlumatları saxlayacaq. İndi deyəcəm ki, bu volum konteyner daxilindəki var qovluğunda, yəni bizim Linux ünvandakı var qovluğunda, OPT qovluğunda və MS SQL qovluğundakı məlumatları yazıb oxuyan zaman həmin məlumatlar bizim MS SQL Server volumumuzda qeyd olunsun. Tamam mı? Bu işi görmüş olduq. İndi yenidən enter desəm, bu dəfə də yenidən konteynerimizi yaradaq və nəticəni izləməyə çalışaq. Görək, həqiqətən də bizim məlumatlarımız o volumda qeyd olunacaqmı? Super! Yenidən gəlsək, eyni məntiqlə istifadə etsək, daxil oldum. New Database deyirəm. Futbol deyirəm və bir database yaradıram. Okey, baxaq. Və bizim futbol adında bir database-imiz var. Burada el hərfinin birini əlavə etmədim. Tamam. İndi yenidən gəlib desəm ki, mən bu konteyneri silmək istəyirəm. Konteynerimiz getdi. Tamam mı? İndi gəlirik terminalımıza. Yenidən deyirəm ki, bu dəfədə mən MS SQL Server hazırlamaq istəyirəm yeni bir konteynerdə. Burada mütləq fikir verin ki, əvvəlki volumu istifadə etsəz, o zaman məlumatları əldə edə bilərsiniz. Aha. Yoxlayaq. Baxın, heç bir şey olmamış kimi yenidən öz database-imizi görə bildik. Beləliklə, biz bugün MS SQL Server-i komputerimizə yükləməyi öyrəndik. Sonra isə həmin bu MS SQL Server-i quraşdırdıqdan sonra, parametr dəyərlərini verdikdən sonra, yəni environment variable-larını qeyd etdikdən sonra bir də volume-a ehtiyac olduğunu başa düşdük və bu dəfə artıq qəbul etdik ki, əgər söhbət da verilənlər bazasından gedirsə, datalarımız mütləq saxlanılmalıdır və bu saxlanılan dataları bir volumda qeyd edərik, volumda saxlayarıq. Sabah bizim konteynerimiz silinsə belə, bizim datalarımız güvənli vəziyyətdə volumlarda qeyd olunacaq. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək. Hələlik.